Dünyada elə məkanlar var ki, orada baş verən hadisələr insanları təəccübləndirmək və qorxutmaqla yanaşı müəmmalı bir sirr olaraq qalır. İnsanların bir qismi bu məkanlarda baş verən hadisələri cəfəngiyat adlandırır, bəziləri isə bu hadisələrin real olduğuna inanır. Bugünkü videomuzda haqqında əfsanələr dolaşan bəzi məkanlar haqqında olacaq. Dünyanın ən qorxulu məkanlarından biri hesab olunan Loftus Hall əvvəllər villa olaraq istifadə olunub və sonradan otelə çevrilib. Bura hətta turist ziyarəti də təşkil olunur. Loftus Hall ətrafda yaşayanlar tərəfindən şeytanın yatdığı yer olaraq da adlanır. İrlandiyada yerləşən bu otel ruhlar əfsanələri ilə çox populyardır. 22 otaqlı malikanə ölkənin ən populyar binalarından hesab olunur. Rəvayətə görə 1700-cü illərdə fırtınalı və yağışlı bir havada bu malikanəyə sığınan bir əcnəbiyə evin qızı aşiq olur. Ancaq evə gələn qonağın ayaqlarının dırnaq şəklində olduğunu görürlər və onun insan olmadığını anlayırlar. Evin sahibi bu hadisədən sonra yaddaşını itirir və onu bir otağa bağlayırlar. Bir neçə il sonra isə o dünyasını dəyişir. Ancaq evdəki köməkçilər onun öləndən sonra da ruhunun salonda gəzdiyini görüblər. Bu əfsanəyə görə ev hələ də çox populyardır. Kanadada yerləşən Bonny Spring otelində baş verən bəzi qəribə hadisələrə görə möhürlənmiş bir otaq var. Bu 873 nömrəli otaqdır. Oteldə işləyənlər və qonaqlar bu otaqla əlaqədar bir çox qəribə şikayətlər edirdilər. Ruhlardan bəhs edilirdi. Balaca bir uşaq, çamadan daşıyan bir otel işçisi və bir gəlin gördüklərini iddia edirdilər. Gəlinin ruhu hekayəsi 1920-ci ildə oteldə baş verən böyük yanğına əsaslanır. Gəlin toy günü oteldə baş verən yanğından qaçarkən pilləkəndən yıxılıb boynu qırılıb və ölüb. Ölmədən əvvəl isə o 873-cü otaqda qalırdı. Bu hadisədən sonra bu otaqda qalan digər qonaqlar gecələr kimisə özlərini yataqdan itələdiklərini deyirdilər. Xadiməçilər isə otağın divarında uşaq əl izlərinin olduğunu və onları təmizlədikləri halda növbəti gün onların yenə də orada olduqlarını bildirirdilər. Otel rəhbərliyi bütün bu şikayətlərdən bezdi və 873 nömrəli otağın qapısını kilidlədi. Otağın qapısının üzərinə divar kağızı çəkilərək gizlədildi. Hazırda koridorda qapının yerini tapmaq mümkündür. Amma içəri girmək isə qeyri-mümkündür. Kolumbiyadakı Hotel de Salto dünyanın ən maraqlı və qorxulu otelidir. Deyilənlərə görə bu oteldə ruhlar gəzişir və bura girən bir daha sağ çıxa bilmir. Hotel de Salto, Bogato çayının üzərində dağlıq bir ərazidə yerləşir. Olduqca gözəl ərazidə yer alan bu otel 1923-cü ildə Kolumbiya prezidenti Pedro Nel Ospia'nın dövründə tikilib. Fransız üslubunda inşa edilən bina əvvəllər otel kimi istifadə edilməyib. Pedro Nel Ospia'nın hakimiyyətindən sonra 1928-ci ildən bina otelə çevrilib. Nəticədə varlı insanların sevimli istirahət məkanı olub. 1950-ci illərdə otelin müştəriləri o qədər artıb ki, binanı böyüdüb 18 mərtəbəli bir tikiliyə çeviriblər. 90-cı illərdə isə burada qəribə hadisələr baş verməyə başlayıb. Oteldə ard-arda intihar hadisələri olub. Adamlar itkin düşməyə başlayıb. Daha bir maraqlı məqam isə otelin yanındakı Teotihuacana şəlaləsi haqqında yerli əhalinin təsəvvürüdür. Belə ki, İspan koloniyası dövründə qul olmaqdan bezən yerli hindular özlərini bu şəlalədən atır, bununla da qartala çevrilərək azad olduqlarına inanırmışlar. Onsuz da haqqında mifik təsəvvürlər olan bu yerdə dalbadal intihar və başqa qəribə hadisələrin baş verməsi binanın taleyini həll edib. 1990-cı illərdən sonra heç kəs bu otelə gəlməyib. Beləliklə, Hotel de Salto bağlanıb. Hazırda isə bu otel muzey kimi istifadə olunur. Maraqlısı odur ki, hələ də heç kim otelin içinə girməyə cəsarət etmir. Amerikada bir əsirlik Waverly xəstəxanası burada yaşanan qeyri-adi hadisələrlə tarixə adını yazdırıb.
Xəstəxana bağlandıqdan sonra ortaya çıxan hadisələr isə görənləri və eşidənləri şok edir. Fəaliyyət göstərdiyi müddətdə 64 min nəfərin vəfat etdiyi xəstəxananın inşası 1908-ci ildə başa çatıb. Xəstəxanaya yaxınlarını ziyarətə gələn yüzlərlə adam ruh gördükləri barədə dəfələrlə səlahiyyətli qurumlara şikayət edirdilər. Xəstəxanaya yaxın ərazidə yaşayan insanlar isə ətrafda bir qrup kölgənin gəzdiyini bildirmişdilər. Həmin dövrdə xəstəxanada paranormal hadisələrin ardı arası kəsilmirdi. Dəhlizdə gəzən qız ruhu və top oynayan kiçik bir uşaq kölgəsinə yüzlərlə insan rast gəlmişdir. Xüsusilə 3-cü və 5-ci mərtəbədə baş verən hadisələrin ən çox rast gəlindiyi 502-ci otaqda 2 tibb bacısı birlikdə intihar etmişdir. Onlardan biri özünü asmış, digəri isə özünü pəncərədən ataraq öldürmüşdür. Həmin otağa girən çox sayda insan özünü asan qadın kölgəsinin şahidi olmuşdur. O gündən indiyə qədər xəstəxananı sadəcə kənardan izləyən insanlar bir qadın kölgəsinin özünü pəncərədən atdığını, lakin yerə düşmədən yox olduğunun şahidi olurlar. Dəhlizlərdə eşidilən ağlayan qadın səsləri və kölgələr insanları şoka salır. Və bununla da bugünkü videomuzun da sonuna gəldik. Gələn videolarda görüşənədək